beyin xərçənginin yarama səbəbi bəlli deyil. Bu üzərində çox tədqiqat aparılıb və bizim üçün əsas nəticə görmədik. Çox ciddi nəticələr yoxdur. Ki, beyin xərçənginin səbəbi telefonun yaratdığı radiasiyadır deyə cümlə bu gün doğru sayılmır. Xərçəng xəstəliyinə yalnız ətraf mühit faktorlarının nəticəsi kimi baxmaq bəzən doğru deyil. Yalnız baxına deyirəm. Yəni, təbii ki, nəzərin mütləq alınmalıdır ki, dediyim ki, radiasiyanın təbii ki, indi radiasiya deyəndə bəzən bilirsiniz, məsələn, nüvə reaktorları olan dövlətlər var, orada radiasiyanın məsələn, qalxana bənzər və digər bənzərdə, o başqa. Təbii ki, onun xüsusi rolu var. Ancaq telefondan çıxan radiasiyanın dərəcəsi ilə, radiasiyanın bir dozası ilə biz nüvə reaktorunda baş verən dozası o qədər kəskin fərq var ki və s. Bizim də yəni hər bir insanın bir normativi var və bu normativi təbii ki, yəni bildiyim qədərilə hər bir dövlətdə ekologiya və ekologiya nazirlikləri artıq bu standartları bəlirləyir. O standartlar çərçivəsinə baxsanız orada görəsiniz, telefonla o standartlara uyğundur. Ona görə biz deyə bilmərik ki, telefon və kompüter beyin xərçənginə səbəb olan əsas amildir. Bu doğru deyil.